Gündəmə aid ən son xəbərləri Xəbər Bucağı kanalından əldə edə bilərsiniz. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Müğənni Rəvan Qarayev qonaq olduğu həmin Zaura verilişində aparıcı Zaur Kamalla 50 min manatlıq mərcə girib. Turan Pesorq bizim mediaya istinadən bildirir ki, aparıcı bildirib ki, sənətçi Əay Zaura verilişinin çəkilişi zamanı günü 300-400 manata olan ev kirayələyib və bu əmlakın onların özlərinə aid olduğunu iddia edib. Rəvan isə vurğulayıb ki, evi kirayəyə götürməyiblər. Bilirsən ki, düz danışanam. Əslində axırıncı çəkiliş öz evimizdə aparılıb. Evin çıxarışı yoxdur, müqavilə sənədi var, amma torpağın çıxarışı var, göstərə bilərəm. Nədən istəsən mərc edə bilərik, Rəvan Zaurun 50 min manatlıq mərc təklifini qəbul edib və evin onlara məxsus olduğunu yaxın günlərdə sübut edəcəyini söyləyib.